evakuat xidmətinə zənglədim 156-ya. Xətai rayonu Nazim Şükürov küçəsi 2/1 ünvanında yaşayan Zöhrə Bağayev artıq 2 ildən çoxdur ki, avtomobilinə və evinə dəymiş zərəri ödətdirə bilmir. Belə ki, şikayətçinin dediyinə görə 2015-ci ilin 19 yanvar tarixində həyətində olan avtomobilini servizə aparmaq məqsədi ilə 156 evakuator xidməti çağırmışdır. Lakin maşınını evakuatora çıxaran zaman şirkətin işçisinin səhlənkarlığı nəticəsində ona məxsus Mercedes markalı maşın aşağı ilə öz həyətinin darvazasına çırpılmışdır. Nəticədə həm avtomobilə, həm də darvazaya ziyan dəymişdir. Xətai rayonu Nazim Şükürov 2/1-də yaşayıram. Deməli, 2015-ci ilin 19-u yanvarda evakuator xidmətinə zəng elədim, 156 evakuator xidmətinə. Dəvət elədim ki, yəni maşının servisi aparmaq üçün. Buradan da gəldi evakuatorun sürücüsü, heç bir yoxlanış aparmadan maşını götürüb qaldırır. Qaldıranda da maşın oradan aşıb birbaşa girdi həyat qapını. Maşının qabaq hissəsi sıradan çıxdı. Həyat qapısına da elə bir ki, var da burada şəkildə. Şikayətçi deyir ki, bundan sonra 156 evakuator xidmətindən dəymiş ziyana görə pulunu istəsə də, ona pulun avtomobilini sığorta etdirdiyi şirkətin ödəyəcəyini bildiriblər. Bundan sonra mən sürücüyə icradımı bildirdim ki, bu nə tər qaldırma. Yəni, başladı, bu dedi ki, indi mən deyirəm. O zənglədi idarəyə. İdarədən zənglədən sonra dedi ki, bizlik deyil, sığortalıqdı. Sürdüm sığortadım, sonradan sığortaya zəng elədim. Dedi ki, gələsiniz. Sizin öz sığortanızı yoxsa şirkət? Hələ öz sığortama. Bu, getdim sığorta, o dedi ki, qarşı, onlar eləyiblərsə, sığorta edərsə, ateşkəs sığortasıdır ki, onlar eləyiblərsə, sırf onlarlıqdır da, yəni burada heç nə yoxdur bizlik. Ondan sonra mən bir daha onların qaracına getdim. Dedim ki, vəziyyət beləndir, mənə maddi ziyan deyib burada, gəlin, yəni köməkləşin mənə, bunu aradan götürək də, indi köməkləşin, siz də verin, mənə də ziyan çoxdur burada. 2500-ə qədər ziyan var burada. Dəymiş ziyanı heç cürə ala bilməyən şikayətçi sonda məhkəməyə müraciət etdiyini və qərarın onun xeyrinə çıxarılmasına baxmayaraq, pulunu hələ də ala bilmədiyini deyir. Hamısını öyrənəndən sonra işi verdim məhkəməyə. Yasamal rayon məhkəməsində. Məhkəmə belə qərar verdi ki, bu hakim qərar verdi ki, deməli, iş ekspertizəyə göndərilsin. İşi göndərdilər, məhkəməni saxladılar, işi göndərdilər ekspertizəyə. Ekspertiza olundu, gəldilər, yoxladılar, hamısı yenə də həmən şey evakuatorun səhlənkarlığı hesabladılar. 1860 manat elə bir ki, verdilər, ziyan elə bir ki, hesabladılar. Aslında o çox idi. Mən 2500-dən məndən çox pul çıxdı. Bu, bütün ki, maşının təmirinə görə. Mən qaldan sonra devalvasiya oldu. Əvvəl, deməli, 78 idi, sonra devalvasiyadan sonra 105. Hamısı, deməli, 105 qalxdı qiymətlər. Qiymətlər qalxdı maşının üçün təmir, mən də elə maşınla dolanıram, onunla gedirdim o tərəf, ailəmi onunla saxlayıram. Məhkəmədən sonra işi verdilər icraya, Nərimanov rayon icra şöbəsinə. Neçə dəfələrlə gedirik, heç nə əlaqəz yarada bilmirlər onların. Axı bu, oranın icraçıları ki, zəngil onlardan danışdı. Danışdı, dedi ki, hə, bunlar nə bilim, qeyri qanunu eləyiblər, məhkəməni udurlar. Başladı beləsinə nağıl danışmaya. İşi verdilər apellyasiya məhkəməsinə. O, 2 aydan çox idi, vaxt keçmişdi. Çünki 2 ay keçəndən sonra vermək olmur. Onlar nə yollarlansa bunu elədilər, daha onu deyə bilmərəm, mən o qədər dərinliyi bilmirəm. Verdilər apellyasiya məhkəməsinə. Yasamal rayon məhkəməsinin qərarını qüvvədə saxladı. İndi bu süründürməçiliklə elə gedirəm. Mən bütün bu məhkəmələ ancaq sürünürəm beləcinə, süründürməçilik və beləcinə elə gəzirəm. Yəni bunların qabağını alan yoxdur, bunlarla öz başınadılar, bu ölkəni öz başına görürlər. Sonda onu da xatırladaq ki, Kanal 13 olaraq qarşı tərəfin 156 evakuator xidməti ilə əlaqə saxlasaq da, bu barədə ətraflı məlumatı ancaq dəqiqləşdirdikdən sonra verə biləcəklərini bildirdilər. Biz isə qarşı tərəfin mövqeyini hər zaman işıqlandırmağa hazırıq. Sizinlə əlaqə saxlayacaqlar, əgər ehtiyac olarsa, təklif edirlər sizə. Dəvət edirlər, qorub çəkər.